Rusya Müdafiə Nazirliyi Ukrayna ilə 144-144 sxemi üzrə hərbi əsirlərin mübadiləsinin aparıldığını təsdiqləyib. 144 hərbi əsir, o cümlədən Azovstalın 95 müdafiəçisi və Azov alayının 43 döyüşçüsü Ukraynaya qayıdıb. Bu, Rusiya Federasiyası Silahlı Qüvvələrinin Ali Baş Komandanının birbaşa əmri ilə həyata keçirilib, deyə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov bildirib. Rusiya Müdafiə Nazirliyi Zmein adasından geri çəkildiklərini də təsdiq edib. Bugün xoşməramlı addım olaraq Rusiyalı hərbiçilər Zmein adasında döyüş tapşırıqlarının icrasını başa çatdırıb və orada yerləşən qarnizon adanı tərk edib. Bununla da Rusiya Federasiyası BMT-nin Ukrayna ərazisindən kənd təsərrüfatı məhsullarının daşınması üçün humanitar dəhlizin yaradılması ilə bağlı səylərinə əngəl yaratmadığını Dünya Birliyinə nümayiş etdirib deyə açıqlamada bildirilir. Digər bir önəmli xəbər isə taxıl blokadasının aradan qaldırılmasıdır. Bir neçə aylıq durğunluqdan sonra ilk ticarət gəmisi Birdyansk Dəniz Ticarət Limanını tərk etdi. 7000 ton taxıl dost ölkələrə getdi. Bunu Zaporojye Vilayət Administrasiyasının müvəqqəti rəhbəri Yevgeni Balitski Telegram hesabında yazıb. Balitskinin sözlərinə görə yük gəmisinin təhlükəsizliyini Qara Dəniz Donanmasının Novorossiysk Hərbi Dəniz Bazasının gəmiləri təmin edir. Yeri gəlmişkən, Yaponiya Ukrayna taxılının saxlanma imkanlarının genişləndirilməsinə kömək edəcəyini bildirib. Ukraynanın qərbində və qonşu ölkələrdə müvəqqəti taxıl anbarları tikiləcək. Bundan əlavə, Tokyo müharibədən əziyyət çəkən ölkəyə humanitar yardım da ayıracaq. Söhbət 100 milyon dollardan gedir. Bu barədə Japan Today məlumat yayıb. Yaponiyanın baş naziri Fumio Kisidanın sözlərinə görə vəsait tibbi avadanlıqların alınmasına və məcburi köçkünlər üçün müvəqqəti yaşayış evlərinin tikintisinə sərf olunacaq. Böyük Britaniya isə Kiyevə daha 1 milyard funt sterling hərbi yardım edəcək. Vəsait Ukrayna hərbiçiləri üçün hava hücumundan müdafiə sistemləri, pilotsuz uçuş aparatları, elektron döyüş texnikası və digər avadanlıqların alınması üçün istifadə olunacaq. Bu hərbi dəstək fevral ayından Ukraynaya verilən 1,5 milyard funt sterling humanitar və iqtisadi dəstəyə əlavədir. Bloomberg'in baş naziri Boris Johnson'a istinadən verdiyi məlumata görə müvafiq qərar bugün NATO sammitində elan ediləcək. Xavər Əliyeva, Könül Məmmədova, ASTV Xəbər.